Silbaştan başlamak gerek bazen. Hayatı sıfırlamak, silbaştan sevmek gerek bazen. Her şeyi unutmak. Neon restoranı yay mövsümünü açıq elan edir. 14 iyun saat 20:00-da Türkiyənin güclü səsi, illərdir hər kəsin qəlbində mahnıları ilə taxt quran Kibariyə Neon səhnəsində. Açıq səma altında canlı-canlı Kibariyə mahnılarını dinləyib, əylənib istirahət etmək istəyirsinizsə, Neonda ulduzlu bir axşamda görüşək. Ekskluziv yayım MTV Azərbaycan kanalına məxsusdur. 14 iyun saat 20:00-da Neon restoranında Kibariyə gecəsi.